tamaşaçılarımız, gününüz kutlu olsun. Gün geçir başladı. Seven üreyler, alkışlar seven üreylerden. Teşekkür ederim güzel ifanıza göre. Hoş gelmişsiniz bugünkü programımıza sizden. Ve intizarda sizi çok saklamak istemirik. Bak bu güzel musikçiler gelip. Ve 3 genç oğlan Seven Ürekler grubu karşınızdadır. İndi alansın alkışlarınızla. Seven Ürekler, hoş geldiniz programımıza. Aha. Hoş geldiniz. Teşekkür ederim. Çok sağ olun. Öyle ifanızla başlayalım da maral sohbetimizi geçecek. Gecenin sessizliği parıldayan ulduzlar göğden bizlere bakan ayız ışığı saçar. Seninle ilk göz göze nefesim ele isti. Gereği yoktu sözlere, bakışın bana besti. Geceler geceler, sessiz geceler. Benim ruhumu okşayan geceler. Geceler geceler, senli geceler. Benim ruhumu okşayan geceler. Yüreğim sana mahsus. Neçe söz var kalbimde, değilsen danışma sus. Bir hayaldır bir yuhu yaşadığım bu anlar. Senle geçen bu gece her şeyi unutturan. Geceler geceler, sessiz geceler. Benim ruhumu okşayan geceler. Geceler geceler, senli geceler. Benim ruhumu okşayan geceler. Güneş boylanıp bakmayıp ne kadar ki bu gelbim sensiz olarak kalmayıp. Söz ver ki kalacaksın sen, söz ver ki olacaksın sen. Yalnız benim ay sevgilim, seninle geçsin gecelerim. Geceler geceler, sessiz geceler. Benim ruhumu okşayan geceler. Geceler geceler, senli geceler. Benim ruhumu okşayan geceler. Programımıza seven üreyler, artık neçə ildir sizi səhnədə görürük və biz, bizim qonaqlarımız olur, qruplar deyirlər, biz 8 ildir səhnədə, biri söyləyir, hətta 10 ildir, 5 il ən azı söyləyənlər olur, amma mən sizə həqiqətən də uzun müddətdir ki, görürüm səhnədə. 12 ildir. 12 ildir. Mikrofon sönüb yanların zəhmətimiz. 12 ildir artıq, biz fəaliyyət göstəririk, bəli, fürsətdən istifadə edib bütün tamaşaçılarımızı, bizi izləyən insanları salamlayırıq.
İzləyin verilişimizi, məncə maraqlı olacaq. Kuramal xanım bayaq qeyd elədi ki, artıq o show biznesdən gedir, amma biz tərsinə bir gün qeyd edirik ki, biz qayıdırıq 12 ildən sonra. Qayıdırıq. Əmək dağılmışdım o qrupunuz, yoxsa bərabər olmuşsunuz? Yox, elə 12 ildir biz bərabər. Bərabərsiz. Harada fəaliyyət göstərirsiniz? Biz elə hər il bir albom yazmışıq, yəni kliplər çəkdirdik, sadəcə olaraq efirlərə çox çıxmırdıq. Yəni bu da bizim çatışmamazlığımızdır, mən elə gəlir. Artıq o çatışmamazlığı aradan götürməyə çalışacağıq. Özümüzə söz vermişik ki, artıq yetər, çünki 12 il ifa eləyən bir qrup efirlərdə çox görsənməlidir. Nə yaxşı ki, bunu artıq söylədiniz. Yox, artıq, yəni sadəcə olaraq müəyyən vaxtlar oldu ki, bizim özümüzdə də insan biraz həyatına depressiyaya düşür, müəyyən problemlər olur, incirsən, küsürsən həyatdan. Amma indi hər şey yaxşıdır, yeni albomumuz çıxıb. Amma mən görürsünüzmü, söylədim Xuramanadır ki, yəni bu çətindir, bu hansı bir ərsəyə gəlir. Ümumiyyətlə, səhnədə bir maraqlı bir şey var. Bir var, sənətlə mübarizə aparsan insanlar bir-birləri ilə. Burada yalnız psixoloji silahdan gedir söhbət. Hər kəs kimsə kiməsə psixoloji təzyiq göstərməyə çalışır. Sən o mahnı yaxşı idi, elə bir ki, oraya yeri belə bir ki... Yəni, sizdən də yedirdi söhbət. Ancaq psixoloji, kim kimin harada enerjisini ala bilər? Budur. Təbii ki, siz neçə il səhnədə siz artıq alışmalıydınız. Digər, özünüzü bir təqdim edin bir-bir. Mən doktor Nicat, yəni doktor Nicat deyirlər, qrupun rəhbəriyəm. Mən Nicat Bəyi tələbə baxdım. Tələbə baxdım, biz bir yerdə oxumuşuq. Özünüz elə o qədər yadda qalandı ki, unutmaq çətindir. Adım Naildir. Aha. Bəstəkarı. Aha. Mənim də adım Şaiqdir. Artıq 7 ildir bu qrupda fəaliyyət göstərirəm. Aha. Bu qədər. Doktor Nicat, doktor... Nail, Nail, doktor yox. Sadəcə Nail. Yəni, isə təhsilini... Təhsilim yalnız musiqi ilə məşğulam, aranjmançı bəstəkar kimidir. Aha, gözəldir, musiqi ilə məşğulam. Bəstəkçi. İndi ifa elədiyimiz mahnı Nail yazmış. Siz Əli Sonuçacaq kimlərsi mahnınızı yazır ki, çünki sizin bir dənə bir planınıza... Bəli, buyurun. Ümumiyyətlə, biz bu 5-ci albomdur bizdə. Bu The Best Song 10 Years, 10 ilin ən yaxşı mahnıları yazılıb. Yəni, bütün 70-80-da yaxın mahnı var, hamısının müəllifi Naildir. Yəni, bizim elə bir qrupda elə bir adət hala alıb ki, biz daim öz mahnılarımızı oxumuşuq. Belə olub, bir nədən belə yazılıb. Demək yazan var, hər şey var, yəni ki, sizə təbii ki, özəlliyiniz... Bizim özümüz çəkirik, belə eləyirik, yəni bu işləri görürük. İndi biz reklam fəsiləsinə keçəcəyik. Təbii ki, bu istəyirdik ki, bu qrupla bərabər artıq... 5 ilə yaxın da biz çalışırıq bu qrupla bir yerdə, elimizin toylarında, şənliklərində bir yerdə. Bərabər olasınız. Yəni, bax, bu cür üslubda ifa və belə milli alətlərimizlə, musiqi alətlərimizlə təbii ki, olan ifanı eşidəcək fasilədən sonra. Açılarda pəncərə Gözümə görsən ir gözə bir mənzərə Nazlı yanım su verən nə güllərə Ürəkdən sevinib söyləyirəm mən Nazlı yanım su verən nə güllərə Ürəkdən sevinib söyləyirəm mən Səhər çağı açılanda pəncərə Gözümə görsən ir gözə bir mənzərə Nazlı yanım su verən nə güllərə Ürəkdən sevinib söyləyirəm mən
خیدن گیرو خوش نخیدن گیرو مایل مخیجان آور طرف نخیدن گیرو چشم نخیدن گیرو سی خوش نخیدن گیرو مایل مخیجان آور طرف نخیدن گیرو مهربی و مهربی مرمه کبو مهربی İnsan sümüğüne düşen en sevilen mahnıların toplusuydu. Biz ümumiyyətlə çalışırıq el şənliklərində oxunmayan mahnılar çox. Ya, xüsusən də bizim çox sevdiyimiz bir müğənni var. Məmməd Bağır Bağırzadə. Ölür yol mahnıları üçün. Bütün toy... Allah Allah qədər qədər rəhmət eləsin. Nə üçün axşamları oxumursunuz bəs? Axşamları artıq oxuyublar mən biləm. Amma biz amma ya, elə bir mahnı var ki, onu hələ heç kim oxumayıb. Azərbaycan. Mən onu oxumaq istəmirəm ki, oxusam onu oxuyacaqlar. Amma kim oxuyub ki axşamları? Axşamları oxuyublar son zamanlar. Orxan oxuyub dənə. Amma ki, Orxan hələ mən Orxanı söyləmişdim. Ona insan gəl nəyisə həyatı bir müəyyən yaş dövründən sonra oxusun. Orxan çox gənc uğurlar arzu edir. Onun bir gözəl mahnısı var. Çox bir misra yadımdadır. Arzum budur yarım qara göz olsun, yarım qara göz olsun, yarım qara göz olsun. Özəhdi də peyvanda düz olsun, peyvanda düz olsun, peyvanda düz olsun. Arkasını niye oxumadım? Oğrayıb oxuyacaq kafama görə. Ayda ki, gözəl sənətkarlarımızdan da o gözəl mahnılar yenidən səslənsin, eşidək. Çünki bu həqiqətən də oxuduqları bütün mahnılar əsərdir. Axtarın, tapın, doğrudan ilə mahnılar çoxdur. Biz oxuyuruq ümumiyyətlə. Klasik mahnılar da oxuyuruq, muğamlar da şair çox gözəl ifa edir. Sevən ürəklərdir qrupunuzun adı. Ürəyini sevəndir mi? Təbii, biz sevirik, vətənimizi sevirik, millətimizi sevirik, anamızı sevirik, bacımızı sevirik, tamaşaçılarımızı sevirik. Çox gözəl, çox gözəl. Başa düşdüm ki, sizin bir pərəşikarlarınız az deyil. Özümüzə görə də. Özünüzə görə. Belə deyək də, təbii ki, oğlan qrupları olanda orada qız pərəşikarlar daha çox xüsusən də yeni yetmələr. Onların zövqünü oxşamaqdan ötürü, buradakı mahnıların hansını adını çəkə bilərsiniz? Burada, yəni, bizim ən populyar mahnımız Bax Baxdır. Yəni, o
10 il bundan əvvəl çox populyar idi o mahnı. Yandım var, tələb etmə var orada. Sonra yəni bu populyar mahnılar dillərlə. Albomun dillərlə... adını daşıyan Baby I Miss You var. Bunu Pərvanə buraya yan səsi ilə oxuyan. Oxuyan qızdı geri dönmədi. Onunla yeni bir mahnımız da var. Allah qoysa. Burada yoxdur mahnı. Yox, niyə onu albomə salmadıq? Biz istədik yeniliyi olsun. Həqiqətən oxşuyur mu yoxsa təqlid edir? Vallahi səsi oxşuyur, həqiqətən çox oxşuyur. Hətta biz o birinci dəfə səs yazmağa gələndə mən getməmişdim, Nail yazırdı bizim studiyamızda. Gülmüşəm oxuyur, deyirəm Nalroya burdadır. Deyir yox, nərə yox. Deyirəm ki, bəs kimdə oxuyur? Deyir Pərvan. Şokda oldum. Ya o qədər oxuyur səsini, dəhşət oxuyur səsini. Şarı var, nə gözəl. İndi hal-hazırda sizdən bir mahnı işləyir. Çünki musiqiçilər gəlib istəmirik çox söhbətə yer ayıraq. Növbəti mahnı da sizdən eşidək. Sen, ben bu söz.
Alkışlayırıq, sizi uğurlar arzu edirik və təkrar sizi tezliklə efirdə görmək artısıyla sizinlə sağlaşırıq. Bir də sağlaşdırıq, təşəkkürümüzü bildiririk.